Vətəndaşlar artıq randevusuz olaraq vaksinasiya prosesindən keçə bilirlər. Yeni klinikada bunun üçün tam şərait yaradılıb. Vətəndaşlar vaxtlarına qənaət edərək rahat bir şəkildə vaksinasiya prosesindən keçirlər. Birinci növbədə qeydiyyat prosesində müayinədən keçirlər. Müayinə olunduqdan sonra əgər göstəriş varsa, onlar qeydiyyatdan keçərək vaksin otaqlarına cəlb edilirlər. Randevusuz canlı növbə əsasında vaksinasiya prosesi vətəndaşların işini daha da asanlaşdırıb. Məqsəd insanların tez və rahat şəkildə vaksinasiya prosesinə cəlb edilmələridir. Problem olmadan asanlıqla növbəsiz yaxınlaşdıq və növbə yazıldıq və vaksin olunduq. Heç bir problem də olmadı. Hal-hazırda vaksin olmuşam və heç bir problem hiss eləmirəm. Çox gözəl, çox rahat oldu. İlk öncə növbəsiz, randevusuz keçmək ilk öncə çox rahatdır. Növbə gözləmirik. Çox rahat oldu, yəni heç bir çətinlik çəkmədən bura gəldim. Əvvəllər qeydiyyatdan keçirdik, indi rahat keçdim. Vətəndaşlar həftənin 5 günü səhər saat 9-dan 4-ə qədər bu xidmətdən yararlana biləcəklər. Randevu sistemindən istifadə etməklə peyvəndlənə bilirlər, amma bugündən ilk dəfə olaraq yeni klinika tibb müəssisəsində onlayn randevu sistemindən istifadə etmədən vətəndaşlar canlı növbə əsasında tibb müəssisəsində yaradılan tibb məntəqəsinə yaxınlaşaraq peyvəndləmə prosesində iştirak eləyə bilərlər. Qeyd edeyim ki, əhali arasında peyvəndlərə marağın artdığı nəzərə alınaraq, tələbatın artması nəzərə alınaraq artıq yeni klinika tibb müəssisəsində Pfizer və CoronaVac vaksinlərinin vurulmasına başlanılır. Qeyd edək ki, səyyar briqadalarla da 100-dən çox özəl və dövlət qurumlarının müraciəti əsasında səyyar vaksinasiya prosesi təşkil olunub. 9000-dən çox insan bu xidmətdən yararlanıb. 3000-dən çox vətəndaş birinci dozanı, 6000-dən çox insansa ikinci dozanı qəbul edib.